Balakən rayonunun Poşminə kəndində təxminən mərkəzindən 7-8 km aralı bir məsafədə bunda vasitəsilə çıxarılır. Sol tərəfdən təxminən metrə yarımın kanalıdır. Qıraqları kanallanmış. Qalan üç tərəfi toqqaz ilə, digər yan tərəfi liman kolu ilə əhatəyə alınmışdır. Yan tərəfində kənddir, yəni evlər çox yaxın məsafədədir. Qaz işıqlı xəttləri tam yanından keçir. Dördünün yeni salmış fındıq bağdır. Ara məsafələri yetərincə qoyulmuşdur, yəni ara bir məsafələri enlidir, uzundur. Dağ mənzaralı bir yerdə yerləşir. Hemen saça çıxarlar. Fındıq bağlı sol tarafında boş sahələrdir. Ot yığımında her çalımda 70-80 pres ot olur. Satılan fındıq bağının arka tarafından meşə ağaçlarıyla, kol kös ilə əhatəyə alınmışdır. Bağın arxa tərəfindən gördüyünüz iri çay keçir. İrin hər bir fəslində mazum çaydır. Satışa çıxarılan bağ hər tərəfdən qeyd etdiyim kimi zabura alınmışdır. Qeyd edirəm, təxminən 110 tonaya yaxın fındıq ağaçları əkilmişdir. Yəni əkmək üçün boş yerlər də var. Qubçada 97 sot qeyd olunmuşdur. Faktiski hektardan çox torpaq ərazisi var. Birbaşa çıxarışdır. Yəni bir adamın adında reysir xidmət tərəfindən verilmiş çıxarışlı, yəni kupçadır. Notarial qaydada alqı satıq edərək gördüyünüz bağı əldə edə bilərsiniz. Qiyməti 13.000 manata təklif olunur. Real alqı şərti ilə yaxınlaşsanız qiymətdə indirim olacaqdır. Gördüyünüz bağ Sərpəli əlverişli yerdə yerləşir. Həm bir yan tərəfi kənddir, sağ tərəfi çöl torpaqlarıdır. Çay, məsələn, ilin hər bir fəslində suyun keçməsi, yəni onun da çox müsbət cəhəti var. Gördüyünüz çay ilin hər bir fəslində, yayda da, qışda da çay, su keçir. Balakən Zaqatala əmlak azər. Bu ofisimiz Heydər Aliyev prospektində yerləşir. İki mərtəbəli binanın birinci mərtəbəsidir. Heydər Aliyev prospekti 61 nömrəli binadır. ildir bu işlə fəaliyyət göstərirəm rəsmi qaydada. Kirayə müqavilələri, beh müqavilələri, yəni peçatlı ştamplı, peçatımız, ştamplımız, nəzarət kitabçamız, hər bir sənəd rəsmiləşdirilir. Əmlakımızın saçında gecikmələr varsa bu ofisə müraciət edə bilərsiniz, gördüyünüz ofisə. Hər bir gördüyüm işin cavabdehliyinə özüm cavabdehəm.
satışa qoyulan hər hansı bir əmlak bazar qiymətlərinə uyğun gələrsa, tez bir zamanda əmlakımızı bizim vasitəmizlə sata bilərsiniz.